Aprelin 30-unda saat 13 radələrində Tərtər rayonunun Qaradağlı kəndi ərazisində Bərdə rayonu sakini Mənsim Aslanov idarə etdiyi Qaz 31 markalı avtomobillə işğaldan azad olunmuş əraziyə keçməyə cəhd göstərib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, bu zaman həmin ərazidə xidmət aparan polis əməkdaşı onu dayandırmağa çalışsa da, Aslanov avtomobillə onu vuraraq hadisə yerindən yayınıb. Polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində Aslanov saxlanılıb. Qol nahiyəsindən yüngül xəsarət alan polis əməkdaşına xəstəxanada ilkin tibbi yardım göstərildikdən sonra buraxılıb. Araşdırma aparılır.